Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikan Səsinin televiziya studiyasında Leyla Kərimovadır. Bugün əsas xəbərləri. Türkiyə ordusu Suriyanın şimalına hücumlarını davam etdirir. Zelenski Trampın onu şantaj etmədiyini deyir. Azərbaycanda ilk sənədli film festivalı keçirilib. Türkiyə Müdafiə Nazirliyinin bildirdiyinə görə Türkiyənin quru qüvvələri cümə axşamı Suriyanın şimalındakı kürd döyüşçülərinə qarşı hücumlarını intensivləşdirib. Suriyanın sərhəddəki kənd və qəsəbələrinə havadan zərbələr endirilib. Artilleriyadan mərmilər yağdırılıb. Artıq ikinci gündür Türkiyənin Suriyanın şimalına etdiyi hücumlar dünya boyu geniş qınağa səbəb olub. Sərhəd bölgələrinin sakinləri çərşənbə günü piyada avtomobillər və rikşalarla bölgəni tərk etməyə başlayıb. Bu qorxunç ssenari bir neçə il əvvəl bu bölgədə İslam Dövləti qrupunun dəhşətlərindən qaçan şəhər və kənd sakinlərinə çox tanışdır. Kürdlərin başçılıq etdiyi qrup və Suriyalı fiallar ağır döyüşlərə baxmayaraq Türkiyə ordusunun bir o qədər də irəliləyiş əldə etmədiyini bildirib. Lakin onların iddiaları müstəqil olaraq təsdiqlənməyib və bu döyüşlərin getdiyi ərazilərdə vəziyyəti qiymətləndirmək çətin olub. Türkiyə Müdafiə Nazirliyinin açıqlamasında hücumlar barədə ətraflı məlumat verilməsə də, ordunun fəaliyyətdə olan videosu paylaşılıb. Nazirlik hücumlar başlayandan bəri Türkiyə təyyarələri və artilleriyasının Fərat çayının şərqindən Suriyadakı 181 hədəfi nişan aldığını bildirib. Bu arada Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan cümə axşamı əgər onun ölkəsinə Suriyaya işğal damğası vurularsa, Ankaranın 3,6 milyon Suriyalı qaçqını Avropaya göndərəcəyini bildirib. Bizim şu andakı operasyonumuzu bir işgal hareketi diye nitelendirmeye çalışırsanız işimiz kolay. Kapıları açarız. 3,6 milyon mülteciyi sizlere göndeririz. Biz kapıları açacak ve 3,6 milyon kaçkını size taraf göndereceğiz diye Erdoğan Emek ve İnkişaf Partisi'nin yığıncağında bildirir. Türkiyə və onun Suriyalı müttəfiqlərinin Suriyanın şimal-şərqində hərbi əməliyyata başlamasından sonra dünya ictimaiyyətinin qınağı üzləşib. Erdoğan hücumun məqsədinin Türkiyənin cənub sərhədindəki terror dəhlizini aradan qaldırmaq olduğunu deyir. ABŞ prezidenti Donald Trump tweet edərək yazıb ki, Türkiyə kürdlərə qarşı hücumu uzun zamandır planlaşdırırdı. Onlar daim müharibədə olacaq. Bizim hücum bölgəsində nə əskərimiz, nə də ordumuz var. Mən sonsuz müharibəyə son qoymaq istəyirəm deyə ABŞ dövlət başçısı bildirib. Prezident həm də Türkiyəyə xəbərdarlıq edib ki, qanunlar çərçivəsində hərəkət etməsə, sanksiyaların ciddi zərbəsi ilə üzləşəcək. Bu arada, BMT-nin Təhlükəsizlik Şurasında Türkiyənin hücumuna dair növbədən kənar toplantı keçirilir. Ukrayna prezidenti Vladimir Zelenski deyir ki, o prezident Donald Trump-la telefon danışığından öncə hərbi yardımın dayandırıldığını bilmirdi. Zelenski oktyabrın 10-da administrasiyasının bütün gün davam edən marafon adlandırdığı mətbuat konfransında müxbirlərə deyib ki, həmin telefon danışığında heç bir şantaj olmayıb. Mən hərbi yardımın dayandırıldığını bilmirdim. Öyrənəndə bu məsələni Varşavada vitse-prezident Mike Pence ilə müzakirə etdim, o deyib. Nümayəndələr Palatasının demokratları Trumpın impeachment ilə nəticələnə biləcək təhqiqata başlayıblar. Həmin təhqiqatın diqqət mərkəzində Trumpın iyulun 25-də Ukraynalı həmkarı ilə telefon danışığı yer alır. Həmin telefon danışığında Trump Zelenskidən sabiq vitse-prezident Joe Biden ilə onun Ukraynada biznes əlaqələri olan oğlu Hunter ilə bağlı araşdırma aparmasını istəyib. Demokratlar iddia edir ki, Trump Zelenskini hərbi yardımı dayandırmaqla hədələyərək ona Bidenlə bağlı araşdırma aparması üçün təzyiq göstərib. Trump yanlış nə isə etdiyini inkar edir. Bidenin Ukrayna ilə bağlı hər hansı səhv hərəkət etdiyinə dair isə dəlil yoxdur. Zelenski oktyabrın 10-da keçirilən mətbuat konfransında onun Trumpla görüşünün ilkin şərtlərinin olmadığını düşündüyünü deyib. Ağev Zelenski ilə Trump arasında olan telefon danışığının xülasəsini yayıb. Ağevin xülasəsinin Ukraynanın xülasəsi ilə üst-üstə düşüb-düşmədiyinə dair suala cavab olaraq Zelenski deyib ki, o bunu yoxlamayıb, amma onların tamamilə üst-üstə düşdüyünü düşünür. Ədəbiyyat üzrə Nobel mükafatlarının qaliblərinin adları açıqlanıb. 2018-ci üzrə Nobel mükafatı laureatı Polşalı yazıcı Olga Tokarçuk, bu ilki mükafatın qalibi isə Avstriyalı yazar Peter Handke-dir. İsveç Akademiyası akademiyaya bağlı insanlar tərəfindən cinsi istismar və digər qanunsuzluq ittihamlarından sonra keçən il mükafat qazanan şəxsin adını açıqlamamışdı. Bu ilin qalibi Handke 2019-cu ildə dil bilikləri ilə periferiyanı və insan təcrübəsinin spesifikliyini araşdıran əsər üçün Tokarçuk isə 2018-ci il mükafatını ensiklopedik ehtirasla sərhədlərin kəsişməsini həyat forması kimi təqdim edən hekayəsinə görə qazanıb. Hər müəllif 908 min ABŞ dolları məbləğində pul mükafatı alacaq. Artıq tibb, fizika və kimya üzrə Nobel mükafatları təqdim olunub.
Aksiyanın 11-də, sülh 14-də isə iqtisadiyyat üzrə Nobel mükafatları verilməlidir. Azərbaycanda Dokubaku ilk sənədli film festivalı keçirilib. Bu il festivala 32 ölkədən 181 film daxil olub. Ladies and gentlemen, welcome to the opening ceremony of the 3rd Dokubaku International Documentary Film Festival. Artıq 3-cü ildir ki, keçirilən və Azərbaycanda ilk sənədli film festivalı olan Dokubaku ötən həftə Bakıya bayram ab-havası gətirib. Almanya istehsalı 3 film nümayiş olunacaq. Bu il festivala 32 ölkədən 181 film daxil olub. Onlar arasında seçilənlər tam metrajlı sənədli film, qısa metrajlı sənədli film və xüsusi jüri tərtibi kateqoriyaları üzrə yarışıb. Bu ilin mövzusu isə həqiqilik olub. Mən festivaldan öncə öz filmimlə dünyanın müxtəlif festivallarında iştirak edirdim və hər yerdə məndən soruşurlar əslində ki, yəni festival var sizdə, ümumiyyətlə, yəni keçirilir hər hansı film yaxud da ki, teatr. Mən utanaraq deyirdim ki, əlbəttə ki, var idi nə vaxtsa, amma indi ümumiyyətlə heç bir əsər əlaməti yoxdur. Festival təşkil etmək komanda üçün heç də asan başa gəlməyib. Könüllü əsasında qurulan layihə ilk illər çox az dəstək olduğuna görə nümayişləri qeyri-ənənəvi məkanlarda keçirib. Festivalın bu ilki əsas dəstəkçiləri sırasında Höte İnstitutu, Kapelhaus, Landmark Atel Baku, Azərbaycan Kinematografçılar İttifaqı, Salam Sinema və digərləri var. Yəni, heç bir kinoteatr bizə dəstək verməyib. Ancaq ona görə məcbur olmuşduq, məsələn, barlarda, publarda, kafelərdə, hotellərin, kino zallarında göstərməli olmuş o filmləri. O da onun üçün idi ki, yəni ki, heç bir maddi dəstək yox idi. Təşkilatçılıqda həm də könüllülər komandası da dəstək olub. Yay aylarında verilən elana 160-dan çox könüllü müraciət edib. Hal-hazırda 25 könüllü bizlə çalışır. Mənim üçün çox sevindirici halda, həqiqətən gözləmirdim ki, 4 günlük festivala bu qədər tələbə, bu qədər könüllü müraciət edər. Hətta bizim komanda, belə deyib, könüllü komanda üzvlərimizdən eləsi var ki, onlar artıq məzundurlar, bəzilərinin öz işləri var, amma onlar yenə də müraciət edirlər və biz müsahibədə onlardan soruşuruq ki, axı sizin işiniz də var, universiteti də bitirmişsiniz. Nəyə görə siz bizimlə könüllü işləmək istəyirsiniz? Həqiqətən bizim özümüzə bu çox maraqlıydı. Onlar bildirirdilər ki, bəziləri deyirdi ki, mənim sənədi filmə çox marağım var, mən filmlərlə bağlı çox öyrənmək istəyirəm. Bir çoxları isə deyirdi ki, ümumiyyətlə, festival mühiti mənə çox maraqlıdır və mən heç vaxt Azərbaycanda belə bir festival mühiti eşitməmişəm, görməmişəm və yaxud da iştirak etməmişəm deyə. İmam Həsənov heç bir çətinliyə baxmayaraq, komandası ilə festivalı hər il keçirməyi və inkişaf etdirməyi planlayır. Ümumiyyətlə, ad olaraq, ümumiyyətlə, tarixdə qalmalıdır və bu illərlə bütün mənim kimi və məndən sonraki gələn bütün nəslə, məndən qabaqki nəslə də mütləq dəstək kimi mütləq öz fəaliyyətini davam etdirməlidir. Bugünlük bu qədər. Vaşinqtonun Amerikan Səsinin televiziya studiyasından mən Leyla Kəmvis ilə sağlaşıram. Siz isə Amerikan Səsinəmiş olduğu kimi Amerikanın Səsi.zumə davam edin. Sağ olun, salamat qalın.